Axşamınız xeyir. Hadisənin bu gün olan buraxılışında ölkə ərazisində baş verən bir çox hadisələrdən agah olacaqsınız. Studiyada İlham Məmmədzadədir. Sumqayıtda kirayəşin ev sahibini qətlə yetirib. 21 yaşlı qız 75 yaşlı qadını bıçaqlayaraq öldürüb. Hadisə Sumqayıt şəhəri 9-cu mikrorayon bina 69, mənzil 29-da qeydə alınıb. Həmin ünvanda kirayədə yaşayan 21 yaşlı Şərqiyə Ramazanova ev sahibi 75 yaşlı Səmayə Nəcəfovanı bıçaqlayaraq qətlə yetirib. Hadisə barədə polisə məlumat verilib. Hüquq mühafizə orqanı əməkdaşları cinayət baş verən ünvana gəliblər. Qətildə istifadə olunan bıçaq maddi sübut kimi götürülüb. Şərqiyə Ramazanova isə saxlanılaraq istintaqa təhvil verilib. Qonşuların bildirdiyinə görə mərhum Səmayə Nəcəfova uzun müddət yataq xəstəsi olub. Kızı var, oğlu var, nəvəsi var. Oğlu, nəvəsi o kimyasçılar qəsəbəsində yaşayır. Özləri burada yaşayırlar. Mən gəldim, gördüm burada adamlar yığışıb. Polis var, skor var. Mən də tələsirdim, gəldim bazarı qılarmışdım. Onu qoydum, təzdən qayıtdım. Qayıtdım, getdim, bir də soruşdum, nə olub? Heç kim heç demədi. Dedilər, heç nədən xəbərimiz yoxdur, bilən yoxdur. Sonra ikinci dəvə qayıdanda dedilər ki, bəs ölüm hadisəsi var, adam öldürüblər. Cinayəti törətməkdə təqsirləndirilən Şərqiyə Ramazanova Sumqayıt Dövlət Universitetinin Mühəndislik Fakültəsinin 4-cü kurs tələbəsidir. Faktla bağlı Cinayət Məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb, araşdırmalar aparılır. Sabunçu rayonunda da bıçaqlanma hadisəsi baş verib, yaralı qadını xəstəxanaya polis əməkdaşları gətiriblər. Qanlı hadisə rayonun Bakı Xanov qəsəbəsindəki yataqxanalardan birində baş verib. Orada yaşayan 24 yaşlı Fərqanə Abbasova çox saylı bıçaq xəsarətləri alıb. Faktla qədər artıq cinayət işi açılıb. Hadisənin kim tərəfindən törədildiyi və baş vermə səbəbləri aparılan araşdırmalardan sonra bəlli olacaq. Sumqayıtda 23 yaşlı oğlan faciəli şəkildə ölüb. Fövqəladə Hallar Nazirliyini böhran vəziyyətlərində idarə etmə mərkəzinə Sumqayıt şəhərində plastik qab istehsal edən sexin dəzgahının arasında bir nəfərin sıxılıb qalması barədə məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyini müvafiq xilas etmə qüvvələri hadisə yerinə baxış keçirərkən məlum olub ki, 23 yaşlı Nurlan Şirinov dəzgahın arasında sıxılmış vəziyyətdə qalaraq ölüb. Xilas edicilər cəsədi çıxarıb faciət üzrə təhvil veriblər. Bakı şəhər sakini isə dəm qazından zəhərlənərək həyatını itirib. Hadisə paytaxtın Nəsimi rayonu ərazisində qeydə alınıb. İsrail Məmmədov mənzilində ölüb. Hazırda faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır. Yenə yol qəzası baş verib və nəticə yenə də ürək ağrıdır. 3 nəfərin yaralanması ilə sonlanan yol qəzası Salyanda baş verib. Hadisə Əlat Astara magistral yolunun Salyan rayonunun Yenikənd kənd ərazisindən keçən hissəsində qeydə alınıb. 56 yaşlı Mübariz Quliyevin idarə etdiyi Ford markalı maşınla Mercedes markalı avtomobil toqquşub. Nəticədə Fordun sürücüsü və Mercedesdə olan Masallı rayon sakinləri Ayda Ağacanova ilə onun bacısı qızı Aynişan Qarazayda müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar Salyan rayon mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı Baş Dövlət Yol Polis İdarəsinin İstintak və Təhqiqat Şöbəsində araşdırma aparılır. Mingəçevirdə yol hərəkət qaydalarını pozmaq sükan sahiblərinə baha başa gəlib. Şəhər Polis Şöbəsi Dövlət Yol Polis Bölməsi əməkdaşları tərəfindən qanunu pozan sürücülərə qarşı reyd keçirilib. Reyd zamanı yol hərəkəti haqqında qanunun tələblərini pozan sürücülərin avtomobilləri saxlanılıb, əsasən təhlükəsizlik kəmərindən istifadə etməyən sürücülər aşkarlanıb. Onlar barəsində inzibati qaydada tədbirlər görülüb, cərimələr tətbiq edilib. Buna etiraz edənlərin avtomobilləri isə cərimə meydançasına aparılıb, reydlərin mütəmadi olaraq keçiriləcəyi bildirilir. Bugünkü reyd zamanında yol patrul xidməti inspektorları tərəfindən nəqliyyat vasitələrinin icbari sığorta müqaviləsi olmayan, nəqliyyat vasitələrinin müəyyən olmuş vaxta və müəyyən olmuş qaydada texniki baxışa təqdim etmədən, təhlükəsizlik kəmərindən istifadə etməyən, əlli saxlamaqla mobil telefondan sükan arxasında nəqliyyat vasitəsi idarə edərsən istifadə edən və digər qayda pozuntuları ilə birlikdə olaraq 20 inzibati protokol tərtib olunur reyd zamanı. İmişlidə evlərdən silsilə oğurluq edən şəxs saxlanılıb. O cinayət əməlini sakinlər mənzildə olmayan zaman törədilmiş. Bakıda isə polis maşınlara qənim kəsilən şəxsin axtarışlarını aparır.
Noyabr ayının 9-u İmişli şəhər Meliorator qəsəbəsində uğurluq faktı qeyd alınıb. Qəsəbə sakini Pərviz Allahverdiyev İmişli rayon polis şöbəsinə müraciət edərək evinin qarət olunduğunu bildirib. Allahverdiyev uğurluq zamanı evdə olmadığını, daha sonra qayıtdıqda otaqları dağınıq gördüyünü, məişət əşyalarının götürüldüyünü bildirib. Polisin əməliyyat axtarış tədbirləri ilə hadisəni törətməkdə şübhəli bilinən Meliorator qəsəbə sakini Tuqay Cahangirov saxlanılıb. Araşdırma zamanı saxlanılan şəxsin İmişli şəhərində digər uğurluq faktları törətdiyi də məlum olub. Belə ki, Tuqayın iyun ayında Elman Abdullayeva məxsus evdən 2000 manat dəyərində qızıl zinət əşyaları, həmçinin 50 manat pul uğurladığı ortaya çıxıb. Cahangirov oktyabr ayında Təranə Əskərovaya məxsus evi qarət etməkdə də təqsirləndirilir. Tuqay Cahangirov bundan başqa İmişli şəhər sakinləri Əskərova Təranə Ceyhun qızının da evindən müxtəlif növ ev əşyalarını, həmçinin İmişli şəhər sakini Abdullayev Elman Madər oğlunun da evindən onların evdə olmadığından istifadə edib, pəncərədən daxil olmaqla 2000 manat dəyərində müxtəlif növ qızıl zinət əşyaları və 50 manat pulu da uğurlamışdır. Saxlanılan şəxs əvvəllər narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olduğuna görə məhkumluq həyatı yaşayıb. O, bu dəfəki cinayət əməllərini də etiraf edib və peşman olduğunu bildirib. Nə hadisələr görmüsən, deyə bilərsən, nə oğurlar görmüsən? Hardan oğurlamışsan? Haradan? Öz tərəfimdən. Kimin evindən? Mənim Pərviz. Sonra kimin evini uğurlayamsın? Madər. Sonra? Deməli demək. Və səbəb nə idi bu uğurluqları eləmək? Peşmansan əməlindən? Bəli. Bakıda isə avtomobilləri qənim kəsilən şəxs axtarılır. Hadisə Suraxanı rayonunda qeyd alınıb. Gecə doğum gününü qeyd edən Nişat Səfərov səhər küçədə saxladığı avtomobilinin qarət olunduğunu görüb. Zərər çəkən dərhal polisə məlumat verib. Bu, sürücünün başına gələn sayca ikinci hadisədir. Səhər iradələridir. Durdum ki, yəni yuxudan, yəni evdən mənzili tərk edəndə baxdım ki, avtomobilin qabaq, yəni sol şüşəsi yoxdur yerində. Bundan əvvəldə bir dəfəndə yəni avtomobilində olan maqnitofon yerində yox idi. Yəni bundan ikinci hadisədir, belə bir hadisədir. Yəni hüquq mühafizə orqanlarında xəbərdarlıq elədim. Faktla bağlı araşdırmalar davam etdirilir. Paytaxtın Nərimanov rayonunda isə avtomobil oğurluğu törədən şəxs saxlanılıb. Bakı şəhər sakini Filman Mirzəyevə məxsus VAZ-2101 markalı avtomobili qaçıran Elnur Şükürov Moskva prospektində Nəsimi rayon polis idarəsinin 19-cu polis bölməsi əməkdaşları tərəfindən saxlanılaraq istintaq orqanlarına təhvil verilib. Faktla bağlı artıq cinayətçi açılıb. Abşeron polisi üzərində narkotik vasitə tapılan iki şəxsi saxlayıb, faktla bağlı cinayət işi açılıb. Narkotiklərlə mübarizə şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində 40 yaşlı Vüqar Ələsgərov saxlanılıb. Onun üzərindən narkotik vasitə olan tiryək aşkarlanıb. Əvvəllər məhkumluq həyatı yaşayan Ələsgərov narkotik vasitəni öz istifadəsi üçün tanımadığı şəxsdən aldığını bildirib. Əvvəllə məhkum olmuşam, üç dəfə. Bir əsgəri ilə bir narkotik vasitənin saxlanması ilə də satış məqsədi ilə. Məhkum olmuşam, özümü yaxşı yapamışam, vaxtına qabaq az olmuşam. Çıxana da gəlib məşğul oldum, tutuldum. Bu qədər. Bu gün o səbəb olmuşam? Bu gün o səbəb olmuşam, məşğul olmuşam. İstifadə olsa satış? İstifadəsi. Nə vaxtlar istifadə edilmiş çoxdan? Arası ilə də bir, var bir, 2-3 il var. Abşeron sakini Mehman Əliyev də saxlanılarkən üzərində narkotik vasitə aşkar olunub, ömrünün 19 ilini həbsxanada keçirdiyini deyən Mehman 10 ildən artıqdır ki, narkotika quşandığını bildirib. Hər iki faktla bağlı cinayət işi açılıb, araşdırmalar davam edir. Respublikanın daxili işlər orqanları tərəfindən gün ərzində 66 cinayət faktı qeyd alınıb, onların da 30-u isti izlərlə açılıb. Cinayət məcəlləsinin müxtəlif maddələri ilə axtarılan 27 nəfər tutularaq istintaq orqanlarına təhvil verilib. Ölkənin avtomobil yollarında 7 yol nəqliyyat hadisəsi nəticəsində 2 nəfər ölüb, 9 nəfər yaralanıb. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri ilə narkotiklərlə bağlı 4 fakt müəyyən edilib. Cinayət törətdiklərinə görə isə 39 nəfər tutulub. Bəxt Adamazami bizə də fəz atlıq verir, sonra xəbərdarlıq edib zərbəsini indirir. Bunu hərdən vaxt çatanda hiss edirik, odur ki, vaxtınızı boşa çıxarmamağınız və azadlığınızın dəyərini bilməyiniz diləyi ilə gecəniz xeyrə qalsın.